Salam, hörmətli tamaşaçılar, efirdə xəbərlər informasiya proqramıdır. Xəbərlərlə sizi mən Turac İbrahimova tanış edəcəm. Bildiyiniz kimi Pasxa bayramı yaxınlaşır. Buna səbəb də aprelin 18-dən 22-sinə dək rəsmi tətil elan edilir. Marneolidə isə məlumat yayılıb ki, uşaq bağçaları aprelin 28-nə dək istirahət edəcək. Məsələyə Bağçalar Birliyinin rəhbəri açıqlama verdi. Buyurun, izləyək. Marneoli bələdiyyəsində uşaq bağçalarında Pasxa bayramına görə tətilin aprelin 18-dən 28-nə dək davam edəcəyi barədə məlumat yayılıb. Bununla bağlı Marneoli TV Uşaq Bağçaları Birliyinin rəhbəri Zaur Kərəmovla əlaqə saxladı. Kərəmov bizimlə telefon müsahibəsi zamanı bildirdi ki, aprelin 22-sindən uşaq bağçalarında tədris prosesi rəsmən bərpa olunacaq. Onun sözlərinə görə bayramla əlaqədar tətil günlərinin aprelin 28-nə dək davam edəcəyi barədə hazırki mərhələdə heç bir məlumat yoxdur. Bu həftənin 5-ci günü şənbə, bazar və gələn həftənin 1-ci günü istirahət günləridir. Tətil aprelin 28-nə dək davam etməyəcək. Rəsmi məlumata əsasən aprelin 22-sində uşaq bağçalarında tədris prosesi bərpa olunacaq. İmtahanlarda iştirak etmək məqsədi ilə ödənilən məbləği geri qaytarmaq mümkündür. Bunun üçün hansı prosedurlar vacibdir? Suala süjetdən cavab tapaq. Milli Qiymətləndirmə və İmtahan Mərkəzi 2025-ci il imtahanlarına qeydiyyat zamanı artıq ödənilmiş və ya səhv ödənilmiş rüsumların geri qaytarılması üçün ərizələrin qəbuluna başladı. Proses aprelin 14-dən mayın 14-ü saat 18:00-a dək davam edəcək. NAEC-nin məlumatına görə 2025-ci il üçün vahid milli imtahanlar, ümumi magistratura imtahanları, fənn imtahanları, baş xüsusi müəllim, əsas peşə bacarıqları imtahanları və tələbə qrant müsabiqəsi üçün artıq ödəniş etmiş, qeydiyyatdan keçmiş imtahançılar xüsusi proqramdan istifadə edərək ödənişlərinin geri qaytarılması üçün elektron müraciət edə bilərlər. 2025-ci il imtahanlarında iştirak etmək üçün qeydiyyatdan keçmiş şəxs qeydiyyat müddəti başa çatmamış, imtahanlarda iştirakdan yazılı şəkildə imtina etdikdə, şəxs məbləği ödəyib və qeydiyyatdan keçməyibsə, rüsum qeydiyyat üçün nəzərdə tutulmuş məbləğdən artıq məbləğdə ödənildikdə, rüsum tam olaraq geri qaytarılır. Şəxs qeydiyyat rüsumunu ödəyib, lakin qeydiyyatdan keçməyibsə, çap olunmuş ərizə formasını dolduraraq Milli Qiymətləndirmə və İmtahan Mərkəzinə, regionlarda isə İFLO adlı elektron sənəd dövriyyəsi sistemindən istifadə etməklə ərizələrin ötürülməsini təmin etmək üçün təhsil resurs mərkəzlərinə müraciət etməlidirlər. Nəzərə alın ki, imtahan verənin ödəyicinin şəxsiyyətini təsdiq edən sənədin sürəti, ərizəçi başqa şəxs olduqda nümayəndəliyi təsdiq edən sənəd, etibarnamə valideyn olduqda isə yetkinlik yaşına çatmayanın doğum haqqında şəhadətnaməsi, bank kodu, hesab nömrəsi və hesabın adı göstərilməklə bank tərəfindən verilmiş bank rekvizitləri, habelə hesab sahibinin şəxsiyyətini təsdiq edən sənədin sürəti ərizəyə əlavə edilməlidir. Qeyd edək ki, məbləğ müraciət müddətinin bitməsindən sonra bir ay ərzində göstərdiyiniz hesaba köçürülür. Sabah aprelin 16-sı axşam saat 8-də Marneolinin mərkəzi stadionunda həlledici oyun var. Belə ki, Algit futbol komandası Ozurgetin Mertsxali komandası ilə qarşılaşacaq. Dəstək üçün futbolçular azarkeşləri stadionda gözləyirlər. Marneolinin Algit futbol komandası Milli Liqa 4-ün ikinci turunun oyunlarını davam etdirir. 16 aprel axşam saat 8-də Algit futbol komandası Marneoli bələdiyyəsinin mərkəzi stadionunda Ozurgetin Mertsxali komandası ilə qarşılaşacaq. Baş məşqçi Qoça Jorjolyaninin sözlərinə görə komanda bu oyuna tam tərkiblə və böyük həvəslə hazırlaşır. Oyunçular oyun zamanı azarkeşləri stadiona gözləyirlər. Ძალიან კარგ
Liqada bizimlə qarşılaşacaq komandaların heç biri nə bizdən güclü deyil, nə də zəif deyillər. Hamımız eyni gücə malikik. Burada önəmli olan kimin vaxtdan və fəndlərdən daha ağıllı istifadə edərək qol atmasıdır. Bizim gənclər oyuna çox böyük həvəslə hazırlaşırlar. Onların hazırlığına sözüm yoxdur. Hər şeyi zaman göstərəcək. Biz hər gün məşqlər edirik, çox ciddi şəkildə oyuna hazırlaşırıq. Bizim üçün azarkeşlərin dəstəyinin çox böyük rolu var. Hər kəsi aprelin 16-sı axşam saat 8-də Marneulinin mərkəzi stadionunda bizə dəstək olmağa gözləyirik. Qeyd etmək lazımdır ki, Milli Liqa 4-ün çərçivəsində Alget futbol komandası bu dəfə 3-cü görüşünü keçirəcək. Daxili İşlər Nazirliyinin əməkdaşları dələduzluğa görə 6 nəfəri saxlayıblar. Onlardan biri Ermənistan, biri Ukrayna, biri isə Rusiya vətəndaşıdır, qalanları yerli sakinlərdir. Daxili İşlər Nazirliyi dələduzluğa cəhd edən 6 nəfəri həbs edib. Gürcüstanın baş prokurorluğu əməkdaşları ilə birgə həyata keçirdikləri əməliyyat və istintaq tədbirləri nəticəsində Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin insan alverinə və qanunsuz miqrasiyaya qarşı mübarizə şöbəsinin əməkdaşları tərəfindən təşkil olunmuş dələduzluq faktı əsasında 6 nəfər həbs edilib. Cinayət 10 ilə qədər azadlıqdan məhrum etməni nəzərdə tutur. Mütəşəkkil dəstə tərəfindən dələduzluğa cəhd etdiklərinə görə Ermənistan vətəndaşı 2005-ci il təvəllüdlü şəxs, 1986-cı il təvəllüdlü Ukrayna vətəndaşı, əvvəllər məhkum olunmuş 1994-cü il təvəllüdlü Rusiya vətəndaşı, 2 nəfər 2004-cü il təvəllüdlü və 1 nəfər 1992-ci il təvəllüdlü vətəndaş həbs olunub. Araşdırma zamanı məlum olub ki, Tiflisdəki barların birinin sahibi, yəni təqsirləndirilən şəxslərdən biri əməkdaşları ilə birlikdə dələduzluq planı hazırlayıb. Belə ki, bar əməkdaşları öz aralarında rolları bölüşüblər. Barlarına daxil olan vətəndaşlardan dələduzluq yolu ilə müxtəlif məbləğlərdə pul tələb ediblər. Qonaqlar məbləği ödəməkdən imtina edərsə, işçilər onlara psixoloji təzyiq göstərir və bu yolla tələb olunan məbləği almağa çalışıblar. Faktla bağlı Gürcüstan Cinayət Məcəlləsinin 19-180-ci maddələri ilə istintaq aparılır. Xəbərlər informasiya proqramı sona çatdı. Hörmətli tamaşaçılar, sabah eyni vaxtda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.